Salam dəyərli izləyicilər, hər vaxtınız xeyr olsun. Bu gün sizlərə Timeun yeni test bankından Daniel Goldman Emosional Zəka növüsünə aid testlərin izahını verəcəm. Zəhər İzahı keçməzdən öncə qeyd eləyim ki, yeni açılmış sertifikasiya qrupumuza əgər qatılmaq istəyirsinizsə, sertifikatə üzrə hazırlaşmaq istəyirsinizsə, o zaman həm yeni qrupumuza, həm də bundan sonra açılacaq qrupumuz üçün qeyd oluna bilərsiniz. Əlaqə üçün 070 855 53 73 nömrəsinə WhatsApp e, vasitəsilə yaza bilərsiniz. Artıq sizə əlaqə zamanı bütün məlumatlar e, dəyiləcək. Siz nələrlə hazırkı zaman tanış olacaqsınız, hazırlığımız prosesimiz necə olur və sizə burada ən əsası öz tərtib etdiyim açar məqamlar təqdim edəcəyəm ki, hər bir mövzu üzrə siz bu açar məqamlar vasitəsilə testləri daha rahat şəkildə tapa biləcəksiniz. Belə dediyim kimi ətraflı məlumatlar isə əlaqə zamanı veriləcək. Və izaha keçməzdən öncə bir məqamdır deyə müəllimlər. Videonu bəyənib sonra ətrafdakı tanıdışlarınızla, dostlarınızla paylaşırsınız. Daha sonra gəlirik birbaşa izaha baxmağa. Aha, belə. Yəqin ki, artıq bəyənib həm də paylaşdınız. İndi isə keçirik izahımıza. Deməli, 1000 sualımızdan başlayırıq. 9-cu sinif şagirdi sinifdə masaların üzərindən divar boyası tökərək məktəb mülkündən ziyan vurmuşdu. Bəzi yoldaşları onu uşaq adlandırırdı. Bu yolla şagird onlara uşaq olmadığını sübut etmək istərdi. Bu halda uşaq da aşağıdakılardan hansı müəllimin ilk növbədə atacağı ən düzgün addım ola bilər? Baxın. Uşaq özünü sübut etməyə çalışır ona görə də məktəb mülkünə bir növ ziyan vurub artıq. Müəllim nə edə bilər? Bəlli məsələ, şagirdin emosional intellektini inkişaf etdirmək üçün tədbirlər həyata keçirməlidir. Çünki şagirddə biz nə gördük? Özünü idarə etmə yoxdur. Rasionall düşünmə yoxdur, rasionall düşünməyə köklə, məanlaşı yoxdur. Ona görə belə hərəkətlər eləyir. Hər hansı bir sözə görə Deməli müəllim nə etməlidir? Emosional intellekti inkişaf ettirməlidir. Cavab D variantı. Sonra 2. Müəllim şagirdlərə emosiyalar haqqında məlumat verir. Onun növləri və xüsusiyyətləri, eyni zamanda onların həyatımızda rolu haqqında danışır. Emosional intellekt nəzəriyinə görə müəllim şagirdlərdə bu yolla hansı sahəni inkişaf ettirir? Baxın. Görün nədir? Emosiyalar haqqında məlumat verir, hələ məlumat verir. Onun növləri, xüsusiyyətləri haqqında danışır. Həyatımızda rolundan danışır. Məlumat verir hələ növlərindən, xüsusiyyətlərindən danışır. Yəni nə edir? Bir növ tanıtdırır, xəbərdar edir. Bu da özünü dərk olacaq, bəlli məsələ. Cavab A variantı. Hələ ilkin mərhələdədir, müəllim. Dədim kimi məlumatı verir ki, şagirdlər dərk eləsin onu özündə dəstəkləyir bu. Bu heç basit sual yoxdur. Sonra şagirdlərdən birinin yoldaşı ilə arasında anlaşılmazlıq yaranır. Şagird düşünür ki, mən özümü düzgün ifadə edə bilsəydim bu hal baş verməzd. Emosional intellektin hansı mərhələsinə uyğun gəlir? Görün nə deyir. İndi burada diqqətlə baxırıq. Mən özümü belə Ya yəni, düzgün daha doğrusu ifadə edə bilsəydim bu hal baş verməzdi. Şagird burada nəyi düşündü? Tez biz diqqətliyik. Baxdıq ki, şagird həmin vəziyyətlə bağlı daha doğru necə reaksiya verərdim, onu düşünür. Yəni vəziyyətə daha düzgün necə reaksiya verərdim. Bunu düşünən şagird deməli artıq idarə etmədədir. Cavab olacaq B variantı özünü idarə etmə mərhələsidir bu artıq. Dədim kimi ümmiyyətlə yadımızda saxlayaq. Vəziyyətlə bağlı düzgün necə reaksiya verərdim deyə düşünən şagird özünü idarə etməlidir. Çünki o artıq fikirləşir ki, mən məsələn tutaq ki, deyirəm, dava etmişəm. Amma bu davanı etməməli idi. Daha düzgün yollar tapmalı idim. Bunları düşünən özünü idarə etməlidir. Sonra Müəllimin keçirdiyi fəaliyyətləri, onların inkişaf ettirdiyi emosional intellektin sahəsi ilə uyğunlaşdırım. Baxaq. Müəllim şagirdlərə başqa insanların fikri, düşüncə və istəklərini anlamağı öyrədir. Başqa insanların fikirlərini, düşüncələrini anlamaq, digərlərini anlamaq nədir? Empatiyadır. Elə deyil, bir empatiya. Yazıb üstünə E, yəni empatiya, ya da E yazmıq olsun ilə empatiya deyə qarışar sonra. Özünün hisləri haqqında düşünməyə çağırır. Özünün hisləri haqqında düşünməyə çağırır. Nə olacaq bu? Özünü dərk. Gəlin görək e, burada uyğunlaşdırma verib bizə. O Hı -hı. Hə, verir. Deməli, 1C olacaq empatiya. 2A 1C2A. Gəlin üstünə yazaq, ona görə baxaq din dərk olsun sonra. Onun üçün e yazmadam dedim sonra qarışar. 1 D-dir. Empatiya çünki D idi. 2 A öz hissləri haqqında düşünməyə çağırır. Yəni özünü dərk etməzdə bəlli məsələ, hələ hissləri haqqında düşünmə. Rolu oynar vasitəsilə qarşı tərəflə doğru ünsiyyət qurmağı tapşırır. Baxın. Rolu oynar vasitəsilə ünsiyyət qurmağı Ha, hə, burada artıq olacaq münasibətlərin idarə edilməsi. Çünki ünsiyyət məsələsi daha çox burada öz əksini tapır. Bəlli məsə, digərlərində də var, amma daha qabarıq deyəndə olur münasibətlərin idarə edilməsi. Dörddə isə öz sistemlərini rasionallaşdırmaq üçün yönəldici suallar verir. Rasionallaşdırmaq istir. Bu da bilir ki, özünü idarə etmədədir. Belə. Deməli 1C 2A, 1C 2A. Sonra 3D dediyim ki, münasibətlərin idarə edilməsi, 4D özünü idarə etmə. Ən sonuncu da B. O da hansında olur? C variantında. B. Sonra keç sid digərinə 5-ə. Sual biraz pərakəndə olduğuna görə birisə aşağı, birisə yuxarı. Yuxarıda da ona görə təsilsiz də düşüb çıxmıram. Beyniniz qarışmasın deyə. Amma siz videonu geri qaytarıb baxa bilərsiniz izahlarını. Sonra <coughs> Deməli, şagird müəyyən konfliktli hadisə baş verdikdə keçirdiyi hissləri analiz edir və onların mövcud hadisə ilə əlaqələndirərək nə dərəcədə düzgün reaksiya verdiyini müəyyən etməyə çalışır. Baxın, bayaq dedimmi? Şagird analiz edir və deyir, "Nə dərəcədə düzgün reaksiya vermişəm?" Bunları müəyyən etməyə çalışır. "Nə dərəcədə düzgün reaksiya vermişəm? Nə dərəcədə düzgün reaksiya verərdim? Necə düzgün reaksiya verərdim?" Bunlara fikir yaşayan, bunları müəyyən hansı idi? Özünü idarə etmə, bəli. Cavab B variantı. Bu açaq məqamı dedim artıq, yadımızda qalsın. Nə dərəcədə düzgün reaksiya vermək, necə düzgün reaksiya vermək idarəetmədir. Şagird F tapşırığını yerin yetirmədən dostları ilə oynamaq istəyir, lakin şagirdin valeyini bu halda onun hansı nəticələrlə üzləşəcəyini tapşırığı bitirmək üçün kifayət qədər vaxtının olmacağıını və s. təmkinlə izah edir. Emosional intellekt nəzəriyinə görə valideyn övladında hansı səhəni inkişaf ettirir? Baxın, nə deyir valideyn? Deyir ki, tapşırığı yerinə yetirməsən, yəni hansı nəticələrlə üzləşərsən, bunu deyir. Və qeyd edir ki, tapşırığı sonra işləmə, sən kifayət qədər vaxtın olmayacaq. Şagirddə ilə valideyin nəyi formalaşdırmaq istəyir? Özünü idarə etməni. Çünki şagird baxır ki, yoldaşı ilə oynamğa, yəni o hissinə bir növ daha çox önəm verir, tapşırıqları qaldır bir kənarda. Valideyn də hisslərin bir növ onun tənzimlənməyə çalışır. Yəni şagirddə bu özünü idarə etməni formalaşdırmalə çalışır ki, artıq ə, övladı bacarsın, bilsin ki, ə, məsələn hiss sistemi nə zaman güclü, nə zaman zəif etməliyəm. Bu hisslərin güclü və zəif olması məsələsi özünü idarə etmədə əhəmilidir və onları tənzimləmək daha çox əhəmilidir. Burada baxın, oynamaq istəyi daha çox güclü olduğu üçün valideyn tənzimləməyə çalışır bunu. Digər tapşırıqlarını etdirəndən sonra oynamoq olar bəllənməsə. Yəni özünü idarə etmədir. Sonra gətdi. Deməli Vəylənlərdən hansı emosional intellektin inkişafında daha çox əhəmiyyətlidir? Kaster işlənmədan istifadə etmə, arzulanan davranışı mükafatlandırma. Baxın, bunlar inkişafda əhəmiyyətli üsul kimi götürülmür. Şagirddə introvert xasiyyət növü formalaşmasına xeyir, adiatı yoxdur. Yəni əlaqəsiz nümunələrdə bir növ açıq düşüncə tərzi formalaşdırmaq. Bəli. Ümumiyyətlə inkişafa açıq düşüncə tərzi formalaşdırmaq risk götürməyə mədən təaşılamaq bu tipli anlaşdır bir növ belə deyim də mübarizə aparmaq əzmi bunların aşlanması emosional intellektin inşafına təkan verir ona görə açıq düşüncə tərzi bizi doğru götürür burada 7-də cavab D variantı destrüktiv rəy destrüktiv yəc olaraq əlbəttə ki olmaz rəy də verilirsə konstruktiv olmalıdır bu yəni düzgünəy sonra 8 Müəllimlər, özüm bir az sual üzərində qalıb, ətraflı deyirəm ki, yenizə nəzəri olduğu üçün bir növ eləyimdə variant deyib keçməyə xoşlamıram. Çalışıram ki, detallı formada deyim, artıq aydın olsun. Hər hansı bir sual yaranmasın. Verilənlərdən hansı emosional intellektin inkişafında daha az əhəmiyyətlidir? Daha az əhəmiyyətlidir. Tədrisdə əsasən qrup işləri təşkil etmək, qrup işləri təşkil etmək önəmlidir. Çünki bu ən çox da belə deyək, sosial məlumatlılığı, empatiya bacarığını inkişaf elətdirir ona görə bu çıxdı. Bizə deyir az əhəmiyyətli olan. Şagirdlərdə risk götürmə mədəniyyəti formalaşdırmaq. Bəli, belə bayaq azuncu dedim. Risk götürmə mədəniyyəti formalaşdırmaq əhəmilidir. Çıxdı. Tənqidi təfəkkürün inkişaf etməsi. Bəli, tənqidi, məntiqi təfəkkürdür. Bunlar da əhəmilidir. Debat üsulundan istifadə etmə. Bəlidir, belə tənqidi təfəkkürdən debat üsulu bir növ belə deyim də bir-birindən bağlıdır əslində. Tənqidi təfəkkürüm olsa mantiqi təfəkkürüm olsa, eyni zamanda mən dəbatta da iştirak edə bilərəm də, elə deyil. Ona görə bunu birbaşa götürür, elə doğru cavab kimi. Daha zəhmətlidir. Anlaşdırma çıxarılması üsulundan istifadə etmək. Baxın, anlaşdırma çıxarılması üsulundan tanışıq biz artıq. Xüsusiyyətləri verir və biz artıq xüsusiyyətlərə uyğun bir anlayış çıxarmalıyıq. Bu zaman emosional intellektin inkişafı daha çox ola bilər? Xeyr, az əhəmiyyəti var. Cavab onğru E variantı. Yəni bu üsulun emosional intellektinca onda hər hansı bir əhəmiyyəti yoxdur. Yəni üsulla bağlı məlumatlı olsaq, artıq biz mantiqi cəhətdən onu tapa bilərik. Sonra 9. Uyğunluğunu müəyyən edin. Özündərg özünü idarə etmə, sosial məlumatlılıq, münasibətlərin idarə edilməsi. Deməli, 4 mərhələ, 4 komponent verib bizə. Gəlin uyğunlaşdıraq. Başqasının nöqteyi-nəzərini daha yaxşı qavramaq. Başqasının deyir. Elə deyil. Başqası deyirsə, biz buna nə hansı bir növ anlayış aid edirik? Empatiya. Birbaşa empatiyadır. Empatiya da harda vardır? Sosial məlumatlılıqda. Sosial bazarımdan sosial məlumatlığına diqqətli olaq sosial bazarıq bunu özüm bir nöqtə deyim qeyd eləmək istədim. Sosial bazarın sosial məlumatlıq qarışdırırlar çox vaxt. Sosial bazarıq olur münasibətlərin idarə edilməsində. Sosial məlumatlıq isə ayrıca bir komponentdir. Ona görə bu başqasının nöqteyi nəzərindən daha yaxşı. Başqası digər deyirsə, biz buna empatiya deyirik də elə deyil. Empatiya da harda var? Sosial məlumatlıqda. Ona görə 3-ə aid olacaq. Sonra öz hisslərini tanıma və adlandırmada irəliləşir. Öz hissini tanıma, hələ tanıyır, yenidir, özünün dərk, birə b aid olacaq. Qəzəbi dava salmadan uyğun bir şəkildə ifadə etmə. Dava salmır, uyğun şəkildə. Yəni bir növ necə reaksiya verir? Düzgün şəkildə reaksiya verir, elə deyil. Düzgün şəkildə reaksiya vermək, vəziyyətə uyğun şəkildə. Biz buna nə deyirik? Özünü idarə etmə. Vəziyyətə uyğun düzgün reaksiya vermək. Münöqaşələri həll etmə, həll etmə və anlaşılmazlığı müzakirə etmə, bazarın təkmilləşdirilməsi. Bu münöqaşi həll etməki görürsüz. Sonra anlaşılmazlıqları müzakirə etmə. Siz bunu birbaşa götürürsüz münasibətlərin idarə edilməsi. Yəni 4də D olacaq. Deməli necə oldu? B, C, A, D. BCAD da hardadır? B variantında. Cavab B. 10-cu sual Sual şərəsinin yerinə hansı variant uyğun gəlir? Qarşılıqlı münasibətləri analiz etmək və bir-birini anlama qabiliyyətinin yaxşılaşdırılması, yaş udlarla daha səmimi və dostcasına davranmaq. Hə. Baxın. Qarşılıqlı münasibətləri analiz etmək, bir-birini anlama qabiliyyəti. Hə, burada biraz diqqətli oluruq. Qarşılıqlı münasibəti analiz etmək deyəndə biz bunu artıq münasibətin idarə edilməsi götürürük. Yəni C variantı. Burda elə özdə veririb münasibətləri analiz etmə. Münasibəti analiz edəndən daha dərindən düşünən münasibətlərin idarə edilməsində olur. Və baxın, daha səmimi, dostcasına davranmaq, yəni sosial bacarıqdır bu da artıq. Belə. Cavab B. Daha doğrusu cavab C variantı oldu. Sura 11. Sual şərsinə hansı variant uyğun gəlir? Şagird özünə, ailəsinə və yoldaşlarına qarşı daha pozitiv olur pəis də var. Şagird öz sözlü təhqir, dava və sinifdə dərsə maneçilik hallarını azaldır. Belə məsələ, baxın nə deyir. Elə ən əsas məqam burda. Deyir ki, hə ailəsindən yoldaşına qarşı pozitiv olur. Burada biz səbəbi müəyyən edə bilmirik. Baxın. Şagird sözlü təhqir, dava və sinifdə dərsə maneçilik halları mı azaldır? Azaldırsa, deməli artıq nə var özündə? İdarə etmə qabiliyyəti var da, elə deyil? diri özünü idarə etmək. Cavab E variantı. Ümumiyyətlə şagird özündə hər hansı bir belə deyim mənfi xüsusiyyəti azaldırsa, azaltmağa çalışırsa, deyir ki, artıq özünü idarə edə bilir. Sizin açıl məqamımız olsun bir növ. Özünü idarə etmək sonra. Klasteri klasterə uyğun gəlməyən fikrimi mənədim. Uyğun gəlməyən deyir. Emosional intellekt Müəllim əslə bir də nə uyğun fikri özü verir, biz uyğun olmayan tapırıq. Yəni variantlardan. Görək hansılardır. İnsanı əhatə edən şəxslər, valideyn, qohum, müəllim vəsairə onun emosional intellektini dərkləməsinə bilavasitə təsir edən fakt olardı. Birbaşa doğrudur. Bir çıxdı. Bizə deyir uyğun gəlməyən olsun. Özündə yüksək intuisya və düzgün nəticə çıxarmağın nəticəsidir. Deməli, özündəş deyir ki, yüksək intuisiya və özün e, düzgün nəticə çıxarmanın əsasıdır. Bəli. Bu da doğru fikirdir. Bunu da çıxırıq. Birs nə deməkdir bu intuisiya? Yəni hiss etmək. Hiss etmə də hardadır özündəşdədir hələ bu. Bir növ deyim, emosiyaları hiss etmək. Onun doğrudur, götürümlük. Qəzəbin stilinin belə lazımi anda lazım miqdarda göstərilməsi insanlar arasında ünsiyyətin tənzimlənməsinə kömək edən faktor kimi çıxış edə bilər. Bəli, doğrudur bu. Bu da çıxdı. Normaldır, deyir ki, qəzəbisi yəni lazım anda lazımılda da göstərilməsi normaldır. Mənəvi inkişafın hər hansı bir səviyyəsində olan insan üçün müəyyən davranış doğru olduğu halda, digər səviyyədə olan insan onu yanlış hesab edə bilər. Yəni mənəvi inkişafın bir səviyyəsində olan insan hər hansı davranışı doğru bilər digər səviyyədə o davranışı yanlış bilər. Bu da hardadır? Lawrence Kalbergin mənəvi inkişaf nəzəriyyəsində. Elə deyil. Gəlin düşünək, emosional intellektdə biz mənəvi inkişafı niyə götürəcəyik klasterdə? Elə onda uyğun olmayan hansıdır? Cavab 4-dür, da? 4 doğru fikirdir ha, öz-özlüyündə. Amma kimə aiddir? Kalbergə aiddir. Kalberg, Kalberg deyirdi ki, müxtəlif səviyyələrdə insanlar nə isə doğru, nə isə yanlış görə bilər. Məsələn mən post konvensional səviyyədə nəsə doğru bilə bilərəm, konvensional səviyyədəki olan insan mənim doğru bildiyimi yanlış bilə bilər. Bu öz özlüyündə düzgün fikirdir, amma emosional intellekt deyil. Bu Lawrence Kalbergin fikridir, ona görə götürmürük. Cavab B variantı. Uyğun gəlməyən 4. Sonra. Daniel Golmanın emosional intellekt üzrə apardığı tədqiqatların nəticəsi deyil. Emosional intellekt həyat boyu dəyişir. Bəli. Yəni sıxlıqla ötürülən deyil, bu həyat boyu dəyişir. Haqqıtdır. Emosiyalar bəzi hallarda olduqca dağıdıcı təsirə malik olur. Düzgündür. İdarə edə bilmək də bəli. Təsirə dağıdıcı təsirə malik ola bilər. Uşaqlar hisslərini dərk etməzlər də, onları daim təcrübədən keçirirlər. Doğru fikirdir bu da. Bundan işimiz yoxdur. Bəzən yetkin şəxslər öz hisslərini tanımada çətinlik çəkə bilər. Doğrudur bu da. Yətiyin yəni, şəxsi o deməkdir ki, hisslərini tanıyır və idarə edə bilər. Bəzən çətinlik çəkə bilərlər, düzgündür. Empatiya hissi rasionall düşüncəni arxa planda qoyur və mənəvi dəyərlərin dərinləşməsini əngəllər. Aha, bu yanlışdır artıq. Ümumiyyətlə empatiya hissi biz hər dəfə mənfi e, hal kimi götürmürük. Burda mənfi hal kimi deyir. Deyir ki, mənəvi dəyərlərin dərinləşməsini əngəllər. Birbaşa yanlışdır, müəllimlər. Empatiya əksinə həm rasionall düşünməni dinopediya ona çəkir, arxa planda saxlamır. Həmçində mənəvi dəyərləri dərinləşdirir, əngəlləmir. Çünki şəxs anazidir burada, qarşı tərəfində istədiyini düşünür. Öyrənir ki, qarşı tərəf nə hiss edir. Empatiyanı ona görə biz mənfi hal kimi götürmürük. Aid olmayan E variantıdır. 14 Daniel Golemanın emosional intellekt nəzəriyyəsinə əsasən verilmiş fikirlərdən biri doğru hesab olunmur. Təhsildə yüksək nailiyyətin əldə edilməsi ilə emosional intellektin yüksək olması arasında əlaqəllik yoxdur. Ha, bu yolğunluqdur artıq. Ümumiyyətlə belə məqam deyim, yadımızda qalsın. Emosional intellektin yüksək olması, ümumiyyətlə emosional intellektin inkişafı bizim həyatımızın hər bir mərhələsində önəmlidir və hər bir mərhələsindən əlaqəlidir. Emosional intellektsiz bir növ belə deyim də hər hansı bir mərhələ həyatın bir e, belə deyim də parçasını götürmək olmaz, bir sahəsini götürmək olmaz. İzahda da qeyd etmişəm bunu, emosional intellekt həyatımızın hər bir sahəsində olur. Olsun təhsili, olsun digər hansı bir sahəsi. Yanlış olan budur, deyir ki, əlaqəsi yox. Beyə baxın, uşaqlarda sonradan empatiyasını dərinləşdirmək olar. Doğrudur, işimiz yoxdur. Emosional intellekt başqalarının istənlini müşahidə etmək, davranışlarında emosional məlumatlardan istifadə etməkdir. Doğrudur bu da. Emosional intellekt həm özünün hislərini başa düşmə, həm də başqalarının istənlini müşahidə etməkdə düzgün fikirdir. Qəzəb istiyi lazım miqdarda göstərsə, öfyin tənzimləməsinə kömək edə bilər. Bayaq dedik, qəzəb istiyi bir hissi də elə deyil. Bu özü də müəyyən miqdarda, yəni lazım miqdarda göstərsə, hər hansı bir tənzimləmə edə bilər. İstənilən yaşlı insanlarda özünü idarə etmə vəzifə formalaşdırma olur. Bu da doğrudur. Bəyləq dediyim ki, bu yetkin yaşlarda deməli bu artıq özünü idarə etmədə, özünü dərkdə hamısı vardı, xeyr. Yəni yetkin yaşlarda, yuxarı yaşlarda da biz bunları inkişaf etdirib formalaşdıra bilərik. Uyğun olmayan 14-də A oldu. Emosional intellekt həyatımızın deməli hər bir sahəsi ilə əlaqəlidir. 15 Aşağıda verilmiş fikirlərdən biri şagirdlərin emosional intellekti formalaşdırmanın yollarına aid deyil. Emosional intellekti formalaşdırmanın yolları hansılardır? Gəlin sayaq. Konstruktiv rəy vermək, dəstəyici mühit yaratmaq, qarşılıqlı qiymətləndirmə, özünə qiymətləndirmə, meta-kognitiv düşünmə, refleksiya etmə. Bunlar yollardır, elə deyil? Beyn əmələsi dedim mən. Xeyr. Cavab B variant. Beyn əmələsi usuluna istifadə etmək deyilən bir anlayış yoxdur. 16. Emosional intellekt nəzəriyyəsi kimə aiddir? Daniel Goleman. Düşünmürük burada. 17. Daniel Goleman insanın zəkasını neçə istiyə ayırmışdı? İki istiyə, müəllimlər. Deyirik, emosional zəka, rasionall zəka. İki istiyə ayırıb. Sonra 18. <coughs> Daniel Golemana görə emosional intellektin hansı komponenti yükssə intuisiya və düzgün nəticə çıxarmanın əsasıdır? İntuisiya və düzgün nəticə çıxarma. Bəylə dedim, intuisiya nədir? Hiss etməkdir hələ. Hiss etmə emosiyaları dərk etmə hardadır? Elə özün dərkdədir, müəllimlər. Cavab B variantı. İntuisiya sözündən yadımıza saxlayaq. Bu hiss etmə deməkdir. O da özünü dərkdə olur. Hə, e, emosiyaları yenə hiss edir. 19. Daniel Gollmanın emosional intellekti bir neçə komponentə ayrılmışdır. Verənlərdən hansı bu komponentlərə aidddir? Kənin sayaq. Özünü dərk, özünü idarə etmə, sosial məlumatlıq, münasibətlərin idarə olunması. Elə deyil, 4 komponent. İzahında vermişəm kanalımda. Var özündən razılıq deyə bir komponent yoxdur, cavab B variantı. 20. Daniel Golemanın emosional intellekt nəzəriyinə əsasən özündəş komponenti özündə əhtiva etmir. Şahsın özünü tanıması, öz istəklərini tanıması aiddir, özünü dərkə aiddir, deyir biri ki, aidd deyil. İnsan hislərini analiz etməsi özünü dərkdədir. Güclü və zəif tərəflərini müəyyən etməsi bu da özünü dərkə ıh, aid ola bilər şəxsün düzgün nəticə çıxarmağa kömək etməsi. Bəli, özündə də vardır bu da. Sosial bazaralara sahib olması. Baxın, sosial bazarğa sahib olmaq müəllimlər ən sonuncu komponentimizdir. Bunu belə yadımıza saxlayaq. Yəni münasibətlərin idarə edilməsi cavab E variantı. Baxın, empatiya sosial məlumatlılıqdadır. Sosial bacarıq isə münasibətlərin idarə edilməsində bayaqları da yadıma düşmüşdü. Bunu acıq qeyd etdim ki, yadımıza saxlayaq artıq. Ya da bir yerə də qeyd eləyə bilərsiz. Cavab B variantı. Bu özün dərkə aiddir. 21. Hansı strateji ilə şagirddə emosional intellekti inkişaf etdirmək olar? Bayaq saydığı konstruktiv rəy, yoldaş qiymətləndirməsi, özünü qiymətləndirmə, refleksiya etmə və s. və s. Yoldaş qiymətləndirməsi nə götürürü burada? Cavab olacaq A variantı. A variantca cavab avtomatik digərləri çıxır, bəlli məsələ. Sonra bu strategiyaları indi qarşımızda sual çıxdı, bir dəfə də sayacağam, yadımıza saxlayarıq. Sonra strategiyalara baxmaq istəsəsəz, keçid edib kanalımızda izah vardır. Orda nəzər yetirin. Emosional intellekt ilə bağlı verilən hansı fikir doğrudur? Emosional intellektə sahiblik şagirdlərin qapalı düşüncə tərzinə malik olmağın təmidir. Xeyr, qapalı yox, bayaq dedik, açıq düşüncə çıxdı bu. Təhsil prosesində emosional intellekt müəllim üçün vacib olan aspektlərdəndir. Hə, bu doğrudur artıq. Təhsil prosesində emosional intellekt müəllim üçün vacib olan aspektlərdən biridir. B variantı. Təkçi şagirdlər üçün yox, ümumiyyətlə Val deyincində, müəllim çündə önəmlidir. Emosional intellekt. Məsələn, niyə görə müəllim üçün deyirik ki, önəmlidir? Çünki e, demişik, müəllim mühiddə bir növ belə demdə rol model olmalıdır. Yəni nümunə olmalıdır və nümunəvi müəllim emosional intellektdə yüksək səviyyədə sahib olmalıdır ki, artıq o şagirdə ötürdüyü davranışlarda hər hansı mənfi xüsusiyyət ötürməsin. A) b doğrudur. Bizə doğru deyir. Belə deyil. Sonra keçirik sualə görə indi burda. Aha, sual 23. Verilənlərdən hansı emosional intellektin komponenti deyil? Bayaq saidıq özünü dərk, özünü idarəetmə, sosial məlumatlıq, münasibətlərin idarə edilməsi. Sosial idarəetmə deyəndə bir anlaşılmazlıq otu, cavab D variantı. Emosional intellektin özünü idarəetmə komponenti ilə bağlı verilən fikirlərdən hansı doğrudur? Özünü idarəetmə ilə bağlı deyil. Gəlin baxaq. Özünü idarə etmə zamanı keçirilən hisslərin rasionall düşüncə ilə köklənməsi vacibdir. Ya e, cavab budur, bəli. Bunu belə yadımıza saxlayaq, müəllimlər. Özünü idarə etmədə önəmli olan məqam nədir? Hissləri rasionall düşünməklə bir növ kökləmə, rasionall düşünməyə əsaslanma. Deyirsiz, rasionall düşünmə nədir? Bağaqdan danışırıq bundan bağlı. Rasionall düşünmə bir növ mantiqi düşünmədir. Məntiqlə hərəkət etməlidir müəllif deyir ki, özünü idarə etmə zamanı, hissləri tənzimləyən zaman mantiqi də düşün, yəni rasionall düşün. Mantiqi və rasionall düşünməsəy biz özümüzü idarə edə bilərik? Xeyr, yəni başlayacağıq daviya, əsəbləşməyə, qəzəbə hər hansı bir vəziyyətdə ani aqressiya göstərməyə. Rasionall düşünməyimiz olmalıdır ki, biz vəziyyətdə, hər hansı bir vəziyyətdə düzgün reaksiya verə bilək. 24-a 25 Yoldaşları ilə sinif daxili konflikt yaşayan şagird onu incidəcək bir söz deməməyi və öz əsəblərini sakitləşdirmək üçün içində 1-dən 10-a kimi sayır. Vəziyyətlə bağlı doğru fikir hansıdır? Baxın. Onu incidəcək, e, xətinə deyəcək, incidəcək hər hansı bir söz demək istəmir. Ona görə 1-dən 10-a sayır. Yəni vəziyyətlə bağlı nə edir situasiyada? düzgün reaksiya verməyə çalışır. Baxın, bu ifadəni artıq yadımıza saxlayaq. Düzgün reaksiya verməyə çalışırsa, deməli nə edir burada? Özünü idarə edir, emosiyalarını idarə etməyə çalışır. O da harda var? D variantında. Cavab D. Bir neçə dəfə artıq bu düzgün reaksiya ilə bağlı danışdığıma görə təkrarlamayacağam. 26. Dəstək şahidi arasında konflikt baş verir. Dəs bitdikdən sonra müəllim hər kəşi şagidlə ayrı-ayrılıqda söhbət edir. Bundan sonra şagidlərdə belə bir düşüncə yaranır. Gərək onu günahlandırmazdan əvvəl məsələni dəqiqləşdirərdim. Hansı doğruluq situasiyayla bağlı? Baxın, gərək onu günahlandırmazdan əvvəl məsələni dəqiqləşdirərdim. Burda artıq ən sonuncu komponentimiz olacaq. Səbəb niyədir? Burda əgər şagid fonda nəticəyə gəlib deyilsə ki, gərək onu gunaqlandırmazdan əvvəl məsələni dəqiqləşdirərdim. Onda deməli həmin şagird həmin məsələni, vəziyyəti, münasibəti dərindən analiz edir. Yadımıza saxlayaq, belə dərindən analiz etmədə münasibətlərin idarə olunmasındadır. Yəni E variantındadır. Niyə görə buna deyirik dərindən analiz etmə? Çünki müəllimin o sözündən sonra artıq oturub fikirləşib, deyir ki, gərək ki mən məsələni dəqiqləşdirərdim. Ha hə, bu da bir növ dərindən analiz etmədir, fikirləşir, bir nəticə çıxarır. Odur münasibətlərin idarə edilməsi. Sonra 27. Emosional intellekt haqqında verilən hansı fikir doğrudur? Bizdən deyir ki, doğruunu tapın emosionalla bağlı. Gəlin baxaq. Emosional intellekti inkişaf etdirməyə 7 yaşından başlamaq daha məqsədəuyğun hesab edilir yetkinlik yox, əksinə uşaqlıq yaşından başlanmalıdır. Yanlışdır bu. Uşaq yaşlarından inkişaf etdirmək ki, o gələcəkdə artıq e, cəmiyyət sinə, insan sinə çıxanda birnə sosial mühitdə olanda e, özünü idarə etməyi, tənzimləməyi, münasibət qurmağı bacarsın. Valideynin emosional intellektinin yüksək inkişafı şagirdə birbaşa təsir edən faktordur. Tam doğrudur bu. Bayaq dedik, müəllimin də validənin də emosional intellekti yüksək inşaf etməli çünki bu şagirdə övlada birbaşa təsir edir. Bayaqları dedim bununla bağlı ona görə təkrar çağırmayım. Cavab B. Düzgün biləsə digərləri yanlışdır. Bir növ vaxtımızı itirməyək. 26. Verilən daha doğrusu 28. Verilən strategiyalardan hansı şagirddə emosional intellekt formalaşdırmaq üçün məqsədəuyğun hesab edilə bilməz? Gəl o strategiyalar sayaq bayaq demişdim, təkrar sayacam. İstiqamətləndirici sualların verilməsi. Sonra meta-kognitiv düşünməni dəstəkləyən fəaliyyətlər. Refleksiya, özünü qiymətləndirmə, qarşılıqlı qiymətləndirmə. Yəni yoldaş qiymətləndirməsi. Orda elmi biliklər artılması var. Bax, baxın, saydım, saydıqlarımda ondan artıq nə səbəb yoxdur. Bunların içində elmi biliklərin artılması dedim yox. Deməli cavab budur. Bu əsasən intellektin necə inkişaf etdiriciləridir yəni bir strateji olaraq düzgün deyil. 29. Şagird sinif yoldaşının dediyi sözə görə ondan inciyir. İncdiyini bildirməyə vəzninə hirslənir və onunla dalaşır. Müəllim dərsdən sonra şagirdə sual verir. Sən nə hiss edirsən? Səncə sən niyə özünü belə hiss edirsən? Yadınızdadırsa mən öz nağlarımdan birində bu tipli suallardan istifadə etmişəm. Daha doğrusu 2 sınağımda, 2 ya da 3 sınağımda bu tipli suallardan istifadə etmişdim və orada qeyd etmişdim ki, ola bilər ki, Taimin test bankında hisslərlə bağlı hissləri yoxlamaq üçün bu tipli suallar da verilə. Ona görə suallara diqqətlə baxaq demişdim. Baxın, elə həmin tipli testlərdən biri test bankında rastımıza çıxdı. Suallara baxın. Sən nə hiss edirsən? Səncə niyə özünü belə hiss edirsən? Bu artıq hələ hiss etməni yoxlamağıdır in tutsiyanı, yəni bir növ nəyə aid olur? Özünün dərkə aid olur. Hansı fikir deyir doğrudur? Bəlli məsələ bu suallar özünün dərkini yoxlayır. Görürəm də dərk edib yoxsa yox hisslərini. Zəb olacaq düşünmədən deyirik A variantı. Müəllim şagirdə hislərini anlamağa kömək edir. 30. Emosional intellektin komponentləri ilə bağlı verilən hansı fikir doğru deyil? özündəş yüksək intuisiya və düzgün nəticə çıxarmanı əsasdır. Bəli, intuisiya hiss etmə özündə də çıxdı bu. Özünü idarə etmə zamanı keçirilən hisslərin rasionall düşüncə ilə köklənməsi çox vacibdir. Bəli, məntiqi düşünmə əhəmiyyətlidir burada. Bayaqları qeyd elədim. Empatiya dedikdə insanın qarşısındakı şəxsin idrakı və emosional vəziyyətini duyması nəzərdə tutulur. Bəli, qarşı tərəf şəxsin hislərini duymaq empatiyadır. Sosial bazarlar dedikdə düzgün oxu, yazı və ünsiyyət bazarları nəzərdə tutulur. Hə, artıq bu yanlışdır. Baxın. Sosial bazarıq dedikdə aktiv dinləmək qabiliyyəti, ünsiyyət qabiliyyəti, liderlik və inandırıcılıq qabiliyyəti nəzərdə tutulur. Baxın, təkrarlayıram. Sosial bazarıq dedikdə aktiv dinləmək, ünsiyyət qabiliyyəti, liderlik və inandırıcılıq bazarığı qabiliyyəti nəzərdə tutulur. Deməli yanlış verilən D imiş, müəllimə yedədir münasibətlərin idarə edilməsi emosional intellektin vacib komponentidir. Bəli, çox önəmlidir. Yanlış deyil, keşə sonra. 31. Müəllim dərslənin əvvəlində şagirdləri tanımaq üçün onların üzərində müşahidə aparır. Müşahidə əsasında belə qənaətə gəlir ki, sinifdəki 20 şagirddən yalnız beşi digər cəf yoldaşları danışarkən onları diqqətlə və sona qədər dinləyir. Diqqətlə sona qədər dinləmək harda idi? Sosial bazarıqda idi. Elə deyil, biz axı komponenti tapmalıyıq. Sosial bazarı hansı komponentimizdə idi? Münasibətlərin idarə edilməsində idi. Yəni cavabımız olacaq münasibətlərin idarə edilməsi, D variantı. Baxın. Biz belə hallarda deyir diqqətlə persona qədər dinləyir. Bu dinləmə, aktiv dinləmə qabiliyyəti bayaqları tərifdə dedim. Dinləmə qabiliyyəti sosial bazarğın daxilindədir. Sadəcə biz burada niyə görə sosial bazarları götürmürük? Çünki bizə əsas komponent də önəmli. Siz komponenti görürsüzsə birbaşa komponent götürün bunu deyim sizə. Münasibətlərin idarə edilməsi bizim mərhələmizdə komponentimizdir. Yəq, götürürük onu. Çünki bizə əsas olan mərhələdir. Cavab D variantı. 32 Şagird riyaziyyat fənnini xoşlamır, lakin bu fəndən imtahan verəcəyini bildiyi üçün emosiyalarını idarə edir və özündə daxili motivasiya yaradır. İndi deyir ki, şagirddə verilən situasiyayla bağlı doğru fikir hansıdır? Baxın, bilir ki, məsələn də riyaziyyat fənnini xoşlamır, amma bilir ki, lazımdır mənə imtahan verəcəm. O cümlə emosiyalarını idarə edir özünü motivasiyadır. Emosiyaları idarə edirsə, deməli nə inkişaf edibdi? Emosional intellektin inkişaf edib. Bəlli məsələ. Cavab C variantı. Biz emosiyaların idarə edilməsini görüb gəlib analitik düşünmə götürsək doğru olar və yaxud da ki, nə bilim, rasionall düşünmə. Bunların hər birisinin müəyyən qədər rolu var ha, bəlli məsələ. Amma ən doğru fikir burda nədir? Emosiya idarə edirsə, deməli emosional intellekt inkişaf edib ki, özünü hələ bir daxili motivasiya edir səbti 33 Klass ter tamamlayır. Emosional intellektin komponentlərindən biridir. Şəxsin sosial bacarıqlara sahib olmasını tələb edir. Sosial bacarıq nədir, müəllimlər? Münasibətlərin idarə edilməsində. Elə deyil. Gəlin tamamlayaq. Yəni ikinci bu hissəyə biz özümüz doğru fikir tapmalıyıq. Burada əsas məqam fikri mühakimə edə bilməməkdir. Fikri mühakimə edə bilməmək e, aiddir sosial məlumatlılığa bizə lazım deyil bu. Burada şəxsin idraki və emosional vəziyyətini duymalı ça tələb olur. Empatiya aiddir və empatiya da hər hansı sosial məlumatlılıqdır. Bu da çıxdı bizə lazım deyil. Bu prosesdə empatiya həll edici rol oynamır. Sosial məlumatlılıq bizə münasibətlərin idarə olunması lazımdır. Burada buzquran strategiyalarından istifadə etmək mütləqdir. Buzquran strategiyalarından istifadə sosial məlumatlılıqda yaxşıdır. Empatiya üçün, empatiyanın inkişafı üçün. Onura getdi bu bu qranla bağlı inşallah izahatı çəkib paylaşaram sizə rahat olsun. Bura liderlik və inandırıcı qabiliyyəti də daxildir. Hə, bayaq dediyi sosial e, bazarların içərisində nə var idi? Aktiv dinləmək, ünsiyyət, liderlik, inandırıcılıq. Bunları tərəfdə qeyd elədik. Liderlik, inandırıcılıq bir sosial bacarıqdır. Sosial bazarda nəyin daxilindədir? E, e, münasibətlərin idarə edilməsinin. Ona görə cavab olacaq E variantı. Və emosional intellektin komponentlərindən biridir deyəndə biz burada nə götürdük? M i. Yəni münasibətlərin idarə edilməsi. Ona uyğun olan ikinci doğru cavab da özümüz tapdıq, E variantı oldu. 34. Sual işarəsinin yerinə hansı nəzəriyyənin adı yazılmalıdır? Nəzəriyyə adı deyir. Bu çox sadədir. Nəzəriyyənin adı deyir. İnsan həyat təcrübəsi ə, topladıqca təkmilləşir. Bu prosesdə empatiya həlləcəralı malikdir əlli məsələ digərən oxuyub vaxtımızı itirmək empatiya hələ olsun ilə olan məsələdir. Söhbət nədən gedir? Daniel Gollmanın emosional zəka nəzəriyyəsindən. Bu bəssiz sualdır. Cavab D variantı, emosional intellekt. Uyğunluğu seçin. Özündərk özünü idarə etmək. İstinaya uyğun olanları tapırıq. Buraya şəxsin emosiyalarından ağah olması. Emosiyadan ağah olmaq, xəbərdar olmaq hardadır, müəllim? Bəli, məsələ hələ dərkdədir. Dərk elirik, ağah oluruq. 1A Bu yüksək intuisiya və düzgün nəticə çıxarmanın əsasıdır. İntuisiya dedik hiss etmədir. Hiss etmə hardadır? Hələ dərkdədir, yeni hiss edirib. B variantı. 1 A B. Hisslərin rasionall düşüncə ilə köklənməsi. Rasionall məntiqi düşünmə ilə köklənmə deməkdir. Hardadadır? İdarəetmədə, bayaqlar dedik bununla bağlı C. Lazımı anda özünü toparlayıb təmkinli qərar vermə. Vəziyyətə uyğun düzgün reaksiya vermə. Nə olacaq? Özünü idarəetmə Bu vəziyyətlə bağlı düzgün yaxşı verməni özüm artıq dəfələrlə qeyd elirəm ki, bu şuraltı yadımızda qalsın. Baxın, onun sinonimlərini sizə verirlər. Burda nə deyir? Təmkinli, özünü toplayıb təmkinli qərar vermə. Bəlli məsələ, 1A B 2C-dir. AB 2C-dir. Cavab B variantı 35-də. Sonra Uyğunluğunu müəyyənin, cədvələ əsasən. Burada biz nə edirik? Cədvəl işləmişik artıq xeyli doğrunun altında doğru, yanlışın altında yanlış götürürük. Baxaq. Hı. Sosial məlumatlıq keçirilən hisslərin rasionall düşüncə ilə köklənməsidir. Rasionall düşünmə ilə köklənmə artıq dedik, idarə etmədir. Sosial məlumatlıq yox. Yanlışdır, götürmürük. Özündəki hisslərini tanımaq yalnız insanın hansı hisslərə malik olmasını bilməkdən ibarət deyil. Bəli onu doğru kimi götürə bilərik. Çünki deyir, hissləri tanımaq yalnız insanın hansı hisslərə malik olmasını bilməkdən ibarət deyil. Düzgündür. Həm də nədir bu? Hissləri tanımaq. Eyni zamanda biz hisslərimizi tanımaqla onun bizim davranışımıza necə təsir edəcəyini də davranışımızda necə əks olunduğunu da bilirik. Ona görə deyir, yalnız insanın hansı hisslərə malik olması deyil özündəki. Eyni zamanda o hisslərin davranışımızda necə əks olunduğunu da bilməkdir. Baxın bu önəmli məqamdır. 2 çox doğru və düzgün cavabdır. Ona görə 2-ni yazırıq bura. Doğrunun altına doğru götürürük, yanlışın da altına yanlışı tapmalıyıq. Münasibətlərin idarə edilməsi, yüksək intuisiya və düzgün nəticə çıxarma. Yüksək intuisiya hiss etmə hardadır? Özün dəkdədir. Nəyə yazıblar bunu? Münasibətlərin idarə edilməsinə. Doğru olar? Xeyr. Yanlışın da altına yanlış 3-ü götürürük. Cavab 2 3. 4-ə də baxaq. özünü idarə edə bilmən müxtəlif yaşlarda bu vəzifə formalaşdıra bilərik. Bəli, bayaq dediyimiz kimi 7 yaşlarında, istənilən yaş kateqoriyasında formalaşdıra bilərik. Bu doğrudur, amma götürmürük. Deməli, doğrunun altına doğru 2-ni götürdük, yanlışın altına yanlış 3-ü götürdük. Cavab 23 olacaq. Görək 200. Bir dəqiqə. Ha, üzr istəyirəm. Burada var imiş elə. Mən elə bilirəm sonduyam. Hə, D variantı 23. Sonra 37. Yanlış fikri müəyyən edin. Yanlış olan deyir: Valideyinin emosional intellektin yüksək inkişafı şagirdə birbaşa təsirdən faktorlardandır. Bəli, valideyinində, müəllimində, qohumumda, nəm tanışımda. Ümumiyyətlə belə deyim də, emosional intellektin yüksək olması şərtdir, amma psixopediyada valideyinlə müəllim deyəndə bunu ən əhəmiyyətli faktor kimi götürürük dəmən qohum danışığın nümunə olaraq deyirəm ən önəmli olan müəllim fəal deyildi. Bizə yanlışı deyir, çıxdı. Şagidlərdə yaradıcı yanaşmanı inkişaf etdirməklə onlarda emosional zəkanın da inkişafını təmin etmək mümkündür. Doğru götürmək olar. Yəni burada bir növ kreativliyi inkişaf etdiririk də və eyni zamanda problemin həllində düzgün fikir irəli yürütmə təşkilatlar yaradılma. Bunlar önəmli daxil yaradıcıdır. Ona görə emosionala uyğun gələr. D. Zəhnin inkişaf mərhələləri nəzəriyyəsi ilə emosional intellekt sıx bağlıdır. Elə birbaşa yanlış olan budur. Cavab C variantı. Niyə digərsiz? Zəhnin inkişaf mərhələləri Piajenindir. Və Piajenin bu mərhələləri ilə emosional intellektin bağlılığı qeyd olunmuyor farsada bəs nə ilə sıx əlaqə qaldı deyirik mənəvi inkişafın mərhələləri ilə emosional intellekt nəzəriyyəsi sıx əlaqəlidir mənəvi inkişafın mərhələləri də hardadır lauris qalberqin nəzəriyəsində mənəvi inkişaf nəzəriyəsində yəni belə deyirik mənəvi inkişaf nəzəriyyəsi ilə emosional intellekt bağlıdır bu qədər bəsdir burada zehni inkişafın mərhələləri yazmıyam yəni, piajeni yazdığı üçün yanlış götürürük Müəllim şagidlərə simayliklər paylayır və bir mətn oxuyaraq o obrazın mənəvi xüsusiyyətini, mənəvi vəziyyətini, keçidiyi hissləri simayliklə göstərmələrini istəyir. Bu situasiya hansı kompetensi formalaşdırmaq üçündür? Gəlin situasiyanı daxilində tapaq əlavə. Nə deyir? Müəllim şagidə simayliklər fəaliyyətləşir, paylayır və bir mətn oxuyaraq o obrazın, yəni hər hansı bir şəxsin vəziyyətini keçidiyi hissi göstərmələrini istəyir. Baxın, kiminsə hər hansı bir şəxsin hisslərini başa düşürəmsə, keçirdiyi his nədirsə onu bilirəmsə bu hansı bacarığımızdır bizim? Hansanla aşağıdır? Empatiya belə deyil. Axı deyir, obrazın, obrazda kimsə başqa bir şəxsdə onun hisslərini başa düşüb. Baxın, mənəvi vəziyyətini dərk edib göstərirəmsə, deməli məndə müəllim empatiyanı formalaşdırmağa çalışır. Empatiya görəy var burda. 38 görək hardadır? Bəli. Cavab E variantı, empatiya. Sonra duyğu akvariyumu yaradılır. Bir situasiya oxunur və bu zaman şagirdlər insanın hansı hisslər keçirdiyini yazılı şəkildə həmin akvariyuma atmaldır. Yenə müəllim nəyi formalaşdırmaqə çalışır? Baxdıq axı, nə deyir? insanın hansı hisslər keçirdiyini, yəni qarşımızdakı şəxsin yenə biz hisslərin başa düşüb yazılı şəkildə hələ bir akvariumda yazıb atmalıyıq. Yenə biz kimin səssin başa düşməliyik? Elə deyil. Hansı alınmalıdır o? Empatiya. Müəllim bəs burada empatiya yoxdur. Empatiya demişdik hansı komponentimizdə olur? Sosial məlumatlılıqda. Cavab olacaq ona görə C variantı. 40-cı sual dərsi anlamadığı üçün həyecan keçirən şagirdə bunun normal bir hal olduğunu, gələn dərsdə yenidən bu mövzu üzərində işləyib daha uğurlu olacağını başa saldıqdan sonra şagird toparlanır. Bu situasi intellektin hansı komponentini formaşdırmaq üçündür? Baxın, gələn dərsdə yenidən bu mövzu üzərində işləyib daha da uğurlu olacağını başa salır. Ondan sonra şagird toparlanır. Yəni nədir? Şagirddə bir növ həyecan hissi bir pədiləmdə qalib gəlirdi. Həyecan hissi daha güclü idi. Tənzimləyə bilmirdi, idarə edə bilmirdi. Ona görə əh, e, fərans bir keş, burada yazmıb. Kim olsun, valideyn olsun, müəllim. E, mən ona baxırdım, görüm kimsə yazdıq. Hə, olsun valideyn, olsun müəllim. Hər hansı bir keş gələn də səhnədə mövzun mövzun üzərində işləyir. Daha uğurlu olacağını başa salır. Və şagid ondan sonra özün bir növ toplayır. Bu artıq idarəetmə olacaq. Cavab B variantı olacaq. Dədiyim kimi həyəcan üstələmişdi. Həyəcan daha yuxarı idi. Tənzimləyə bilmirdi. Biri gəlib dedi artıq ona başa saldı vəziyyəti. O artıq vəziyyətə uyğunlaşdı, idarə edə bildi. Cavab B variantı. Belə müəllimlər suallarımızın testlərimiz də yekunlaşdı. Əgər sizlər üçün hər hansı bir faydası toxunduysa izahat kanalına abunə olub videonu bəyənməyi və eyni zamanda rəylərinizi yazmağı unutmayın. Dediğimiz kimi, rəylər bizim motivasiya mənbəyimizdir. Sağ olun, növbəti izahlarda görüşəndəyəm.